Ukrayna prezidenti Volodymyr Zelenski, əgər Donald Trump yenidən ABŞ prezidenti seçilərsə, onunla işləməyin çətin iş olacağını deyib. İyulun 18-də Oxfordda keçirilən Avropa Siyasi Birliyi 4-cü zirvə toplantısında iştirak etmək üçün Britaniyada səfərdə olan Zelenski BBC telekanalına müsahibə verib. O, Donald Trump yenidən ABŞ prezidenti seçilərsə, onunla işləməyin çətin iş olacağını deyib. Prezident qeyd edib ki, ancaq o zəhmət keçdi və ABŞ-də hakimiyyətdə olan hər kəslə işləməyə hazır. Volodymyr Zelenski müsahibəsində Ukrayna-Britaniya münasibətlərinə də toxunub. Keir Starmerin baş nazirlik müddətinin Britaniyanın xarici siyasətində xüsusi bir dövrə damğa vuracağını ümid etdiyini bildirib.